Asan yolla qazanc əldə etməyi istəyənlərin bu arzusu çox da uzun sürmədi. Qazax polisi dələduzları saxladı. Qaşıq satmaqla dələduzluq etmək istəyən Ağstafa rayon sakinləri 57 yaşlı Hüseyin Nuriyev və 60 yaşlı Məzahir Mirzəyev asan qazanc əldə etmək istəyiblər. Qazax sakinlərinin 400 manat pulunu mənimsəyən şəxsləri rayon polisi növbəti çirkin əməllərini reallaşdırmağa mane olublar. Qazax rayon sakini polis şöbəsinə ərizə ilə müraciət edərək, 2 nəfər naməlum şəxsin onların mağazasına daxil olaraq dələduzluq yolu ilə 250 manat mənimsədiyini bildirib. Müraciət əsasında araşdırmalara başlanılıb. Hər iki şəxs istisnalı saxlanılaraq şöbəyə gətirilib. Araşdırmalar zamanı müəyyən edilib ki, həmin şəxslər Qazax rayon ərazisində daha bir ticarət obyektinə daxil olub, oradan da eyni üsulla dələduzluq etməklə 150 manat pulu ələ keçiriblər. Qazax şəhəri ərazisindəki dükanlardan birinə daxil olaraq, həmin dükanda satıcı qadınla meyvəl almaq adı ilə maraqlanmış, sonradan isə dükana daxil olan, onunla əlbir olduğu şəxs olan Mirzəyev Məzahir Nəsrəddin oğlu, əlindəki qaşıqların gümüş olub-olmadığını soruşmuş, həmin şəxsə gümüş olduğunu bildirdikdə qala biləcəyini demiş, lakin lazım olan 300 manat pulun onda olmadığını tapıb gətirə biləcəyini demişdir. Saxlanılan hər iki şəxs əməlini etiraf edib, onların dələduzluq yolla əldə etdikləri pul, eləcə də cinayətdə istifadə etdikləri qaşıqlar üzərlərindən aşkarlanaraq maddi sübut kimi götürülüb. Mağazına girdim, əlimdə qaşıq, mən satıram. Bu gəldi, neçə satsın 100 manatı. Dedi, gökəti gətirdim. Sonra bir dəqiqə mən çıxdım, çürüb söhbət elədi özləri. O 100 manatdan verdi, 3 dənə götürdü. Yəni 250 manatı verdi, 50 lirik oldu. İkincisinə də 150 manat almışıq. Dedim, satırsam bunu, dedi, satıram. Neçə versin, dedi, 100 manatı. Mən də ona deyirdim ki, həmin alana. 100 manat demir, hələsində 30 manatı mən sizə artıq hörmət edirəm. Götür qalsın sən də, mən də yarım saat pul götürüb gəlib sənə götürəcəm. Saxlanılan hər iki şəxsin digər şəhər və rayonlarda da analoji cinayətlər törətməsi istisna edilmir. Odur ki, bu şəxslərin əməlinə zərər çəkənlər varsa, Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə və ya yaxınlıqda yerləşən polis orqanlarına müraciət etmələri tövsiyə olunur.